Neçə edirsən bunu? 12.900'a gördüm. 12.900'a. İli nədir? 2006'dır. Buruq. Buruqsuzdur, deyir. 12.900'a deyir. Qara pirusdur. Ver problemi də yoxdur. Udarsız, buruqsuz maşındır. Salam qardaş. Sən de bazar olsun. Neçə edirsən? 19.20. İli nədir? 2008. 2006-2007. Motor nə idi? Dizel. Hə, 3 motordur. 3 motor dizeldir. İli də 2006-cı il, 2008-ə yığılıb. Bu dizeldir. 2006-cı ilində 3 motor dizeldir. 3 motor dizeldir. 2008-ə yığılıb. Maşın görünüşlü maşındır. 19.5-a deyir qardaş. İndi yəqin alan adama indirim eləyərdim. Maşı səliqəli maşın. Allah ilə edir, adamı xoşlayan. Salam əleyküm. Bazar olsun qardaş. Neçə edirsən? 21-22 arası razılaşma olan. 21-22 arası. İli nədir? 2014, 2 turbo. Hə, 2-dir. Turbo. 2 turbodur, 2014-dür. 21-22 min arası belə bu qiymətə təklif edilir. Səliqəli vəziyyətdir. Evropekadır. İli 2015-dir. Yaxşı qiymətə deyir qardaş. Bu məsləhətlidir. Məsəl üçün Chevrolet'in Evropekası yəni çox əladır. Amerikanka deyil yəni. 15 minə deyir. Amerikanka almaqdansa Evropekə alsanız məsləhətdir. Chevrolet Cruze'lardan. Əmirli nədir bu? Salam edir. 11. Neçə edirsən? 11. Bazar olsun. 2011-17 minə. Bu da Cruze. 2011-17 minə deyir qardaşımız.